Vicdan nedir? Ne? Vicdan. Vicdan vicdandır da. Bilmirsiniz ne? Ben bilirim. Yani sizin için yani bu anlayış nedir? Vicdan anlayışı nedir? Vicdan gayret namus. Sizin vicdanınız var. Evet, ne yoktur? Vicdan anlayışı sizin için nedir? Vicdan anlayışı, insanca biz vicdanlı olardı. Yani ki? Yani ki, yani yaxşı adam olmaq lazım. Bəlkə sizin necə vicdanınız var? Əlbəttə ki. Nə vaxtsa vicdan inanma olmasa, özümə inanma olmasa, kimsə mənə inanar. Əlbəttə ki, hər insan vicdan əzabı çəkir. Bəlkə sizi nə vadar eləyib vicdan əzabı çəkməyə? Olur da, əsəb. Yani... Əsəbi olanda insan özündə olmayanda gözü qaralır, heç sən görmür. Özün asılmadan nəsə edirsən. Vicdan nədir? Vicdan, məsəl üçün, kiməsə nəsə pislik eləyərsiniz, onun vicdan əzabı çəkərsiniz. Yəni, düz eləməsində, hansısa hərəkətə düz eləməsində vicdan əzabı çəkir. Mən belə başa düşürəm. Sizcə, siz vicdanlısınız? Mən özümə görə. Çox çətin sualdır. Qoy hərə öz vicdanını öldürür də, acaba öldürürsün. Bəs sizcə vicdanlısınız? Bəli. Ancaq vicdanlı ola bilmirsiniz vicdan anlayışına. Yox, hərə bir cürə başa düşür. Necə başa düşürsünüz? Hərə bir cürə başa düşür. Məsələn, sizin üçün? Hərə bir cürə başa düşür. Bəzən bir kimsə cavanlığına görə hansısa mövzuda başa düşür vicdanı. Təmizdir onun vicdanı ya yox. Bəziləri də saçının ağırlığına görə. Vicdanla pis məsələ, ailə vicdanı çəkilsən. Yəni? Siz vicdanlısınız? Bəli. Özünüzə görə, yoxsa vicdanlıysanız da orada? Özümə görə, ailəmə görə. Nədir sizin üçün vicdan? Vicdanınız yoxdur. Vicdan var. 5 manata ən yaxşısı. Yəni vicdan nədir? Bilmirsiniz? Vicdan anlayışı sizin üçün nədir? O sizcə maraqlı suallar verirsiniz. Bilmirsiniz vicdan nədir? O özünüzə soruşsun. Mənim üçün vicdan anlayışı necə deyim? Qürur kimi belə, qürurlu vicdanlı. Vicdan qürur deməkdir. Xeyr, mən elə başa düşürəm. Siz elə başa düşürsünüz. Bəli. Nə vaxtsa vicdan əzabı çəkmişsiniz? Etdiniz hansısa hərəkətə görə? Çox maraqlı suallar verirsiniz. Çox maraqlı suallar verirsiniz. Vicdan anlayışı, yəni necə deyim? Necə bilirsiniz elə deyim? Yaşadığım həyatda, məsələn, gördüyüm bir şeyə reaksiyam, vicdanım. Məsələn, yıxılan birini ayağa qaldırmaq, problemi olan birinə kömək etmək, hissiyatım sadəcə fikrim olar. Vicdan anlayışım, belə izah edə bilərdim. Yəni, vicdan... İnsanlar... Yaxınlar bir çeşitli vicdan. Bəli? Vicdan əzabı. İnsan hər hansısa bir səhv eləyir, sonra o vicdan əzabı ilə... Yəni, vicdan sizin üçün səhv deməkdir, yəni səhv eləmək anlayışıdır. Kimsə aldatmaq, kimsə duyğularla oynamaq, belə deməkdir. Mən elə başa düşürəm. Vicdan istəyir. Nə vaxtsa vicdan əzabı çəkmişsin? Şəxsən mən çəkmişəm. Yox, çəkməmişəm. Dədən öldürəcəklər. Dədən öldürəcəklər. Dədən öldürəcəklər. Nəyin vicdan əzabını çəkmişsiniz? Yiyəcəyi. Vicdan əzabı deyəndə... Siz də çəkibsiniz, hə? Mən çəkməmişəm. Qız istənir, deyin. Onu vicdan. Nə deyəcək? Deyirdin, yazı qızı anlatmışam. Deyirdin, yazı qızı anlatmışam. Deyirdin, yazı qızı anlatmışam. Çəkmiş. Çəkmiş. Çəkmiş.